Gəncədə taksi sürücüsü bıçaqlanıb. Hadisə bugün günorta saatlarında şəhərin Cavadxan qəsəbəsində qeydə alınıb. 1993-cü il təvəllüdlü İbrahim Həsənov Budna nahiyəsinin kəsilmiş deşilmiş yarası ilə Gəncə şəhər Birləşmiş Xəstəxanasının tabeliyində Zülfüqar Məmmədov adına xəstəxanasına yerləşdirilib. Dərhal yaralıya yardım edilib. İlkin baxış zaman xəstədə sol budun kəsilmiş deşilmiş yarası və sol barmaqdan kəsilmiş yaralar diaqnoz qoyulmuşdur. Xəstə ilk yardım olundu, yaralar tikildi, vacib şöbəsinə yerləşdirildi. Ümumi vəziyyət normaldır. Araşdırma zamanı məlum olub ki, 29 yaşlı gənci Rəsul Osanlı aralarında yaranan şəxsi münasibətlər zamanı bıçaqlayıb. Hadisəni törətməkdə şübhəli bilinən Rəsul Osanlı saxlanma arasında da təhvil verilib, hazırda araşdırmalar davam etdirilir. Qeyd edək ki, mübahisənin söyüşüsündə baş verdiyi bildirilir. Fuad Nazimoğlu, Elşad Cəfər, APA TV.